Bismillahir-rahmanir-rahim və bih nestəin və huva xeyrən-nəsirə məmuiin. Usbatimizdə də istərdi ki, İmadəddin Nasimi ilə bağlı biraz məlumat verə. Arz eləyir ki, İmadəddin Nasimi Zini Huseyni bin Mansur Hallacan tərəfdarlarından sayılır və şeirlərində həmişə göstərmək istəyir ki, Mansur Hallacan tərəfdarlarındandır. Mansur Hallac da Nasimi kimi 307-ci ildə, yəni Hicri Qəməri tarixilə yəni, 307-ci ildə qətledilmişdir. Mansur Hallac dəla İbodatün Nasimi və digər ariflər kimi irfani ideologiyanın qurban olmuşdur. Məddədin Nasimi bir şeirdə nəql edir ki, şah osandan hər nə gəlsə cana xurşdur, yaxşıdır. Cavidan eşq üçün canana xurşdur, yaxşıdır. Hər nə görürsən mənən səndən könül xurşdur dılar. Hər bilir ki inciməz fərmana xurşdur yaxşıdır. Soydular çıxartdılar başdan ayağa püstümü. Aşiqəm ah eyləməm fərmana xurşdur yaxşıdır. Mansur oldum mən bu gün aləmdə fərş odam kişə mən anal haq sevərləram irfana xurşdur yaxşıdır. Şah yolunda eşqinə baş verməyən mərdudullar. Lojaram meydanəri mərdana xurşdur yaxşıdır. Tanagılma efagi zira Nasimi fazlina neki min aşiqlara nishana hoşnut oldu yaxşıdır Bu gəzəldə Nasimi ibahətə e deyir ki məsul oldum mən yani, bu gün alamda fosh oldum sizə hem mən anal haq söylərəm irfana hoşnutdur yaxşıdır yəni ariflər bu anal haq sözündən çox hoşurlar gəlir anal haq yəni manhaqqam bunu e, Nasimindən qabaq Mansur el-Hallac da demişdi ümiyyətlə bu an alhaq ifadəsini terminini elfona daxil edən Hüseyni ibn Masulə Hallacdır. Elə ona görə də onu çarmıxa çəkdilər. Ariflərin və yani, ümumiyyətlə sufilərin əsas təhlükəli ağdalarından biri ki, onlar üçün təhlükə yaradır, vahdəd-i vücud məsələsidir. Yəni ağroh fəlsəfəsinə bulandılar panteizm. Vahdəd-i vücud elə bir Termin deyir ki, bunu ilk dəfə İspaniyada dünyaya gələn e, İslamı filosofu, İslam e, mutafekkiri Muhyiddin Ərəbi irfan termininə daxil eləmişdir. Muhyiddin Ərəbi 1165-də İspaniyada dünyaya gəlib, 1240-da e, deməli Damısdaq vəfat elmişdir. Filosoflarla ariflər arasında müəyyən qədər e, fikir fərqi var. Bu panteizm ilə bağlı, yəni vaxtədə bu cümlə bağlı. Əgər oriflə, filosofların dediyi panteizmi qəbul edənlər ola bilsin, onlar üçün bu dərəcədə təlqi yaranmazdı. Filosoflar deyirlər ki, varlıq birdir, yəni Allah təbarə və təaladan tutan ən az ki bir varlığa qədər varlıq eyni bir məfhum daşıyır, amma bunun şiddət və zəif etapları var. O devir daşdan heyvandan insana götürüb tağ edir Allahu Teala ve Tala'ya qədər bunlar hamısı varlıdır. Həm məhdid və zəif cəhətindən fərqləri var. Amma ariflərin dediyi ki, belə deyil. Bəlkə varlıq elə bir dənə şeydir, yəni o da Allahu Teala ve Tala'dır. Qalan varlıqlar hamısı onun təcəllisidir. Yəni Allahu Teala ve Tala xalq eləmir bir şey. Allahın özüdir hər nə var. O cür ki Dənizin daryanın səkində dalğalar olur. Uddalğa dənizdən və sudan ayrı bir şey deyil. Həmon o suyun başqa bir formasıdır. Və ariflərin başında varlıq aləmi diləçidir. Yəni Allah təbarək və təala bunda təcəlli lib-i ki, Allahın özüdürlar. Amma müxtəlif şəkillərdə. Ruhadir bunlar filosoflar qəbul etmirlər. Məsələn <coughs> İbodatiddin Nəsimi der ki, "Fek bih ist az falsafiy darrahuddin" Zam ki bu əshabu kehfəz həməşin. Nəsim də el ki it filosofdan istəmir. Nə üçün çünki it getdi əshabu kefinin həməşin oldu, onlarla dost oldu. Onlar girdilər mağarada yatdılar. İt də onların bir yerdə mağaranın qarşısında yatdı. Bu əshabu kefin iti ki Qurani-Kərimdə də var, rəvayətlərdə də var. Yəni bu vəfa göstərdi və qiyməti, qədri-qiyməti yüksəldi. İmadə Nəsim də el ki o asabi kevin itirə filosoflarla müşkündür. Niyəcün? Çünki filosoflar riskiləki hər şeyi ağıldan tərk edirlər. Şuurdan tərk edirlər və məariflərləki gəlmənən həqiqəti görərlər. Və bunların fikir müxtəlifliyi Aflatondan bəri Mutiidə Tobugina-gədən. Buna görə də bunlar bir-birindən demək olar ki, razılaşa bilmirlər. Həmçinin İmadədin Nəsimi deyir: "Eşkin əsası ey can qabildir zəvəla" Neticə mülki hislin mülkü, mülkü bilahalaldır. Ey hikmətin rəisi, məlulü illətə qoy, əvvəl bu məbdəi bil ki, məbdəi eləmdir. Burada imadət-nəsimi eləviki Şeyxü'r-Rəis İbn-i Sinanə demək onlar təhkir edirlər yox təəmmüd vurur ki, sənsə həngə dairkilə ibəsən İbn-i Sinan bu filosofda o istir ki, illət mə'lür, yəni səbəb var, nəticə var, qanunludur Allahın, Allahın dərk eləsi. İvadəti Nəsimi deyir ki, əsas səbablara səbiyyəti bəxş edən eşkidir, məhəbbətdir. Əsas gələn insan birinci növbədə bunu bilə. Ey hikmətin rəyifi, məlul illətə qoy, əvvəl bu məbdəi bil ki, məbdəi elədi, yəni ki, eşk əsas bütün varlıqların səbiyyəti eşkə bağlıdır. Və həmçinin İvadəti Nəsimi deyir, "Kül səni gördür Nəsimi, der bir avaz-ı bülənd, eşk ilə mən aşinayam, ağıldan yodulmuşam." dir səni görəndən bəri mən eşkinə ki aşina olmuşam, ağıldan yorulmuşam. Yəni bunlar eşki ağıldan istinbeler. Həmçinin Nasimi deyir ki, eşkindən gəldi Cəmi-i Əmbiyə. Bütün peyğəmbərlər eşkinə gəlib. Eşki dir seyru suluku auliyə. Övliaların seyru suluku bagdad eşkan. Eşkindən yolə girənlər bir yox, eşkindən vasil olanlar Tanrıya. Onlar deyir, demək olar ki, eşki bu dərəcədə yüksək şəkildə qiymətləndirirlər. Muhammad Füzuləddin məcidir, "Ərif ol sevdadı eşk inkar etməy hakim, cün vücud-u xalqıdan onca bu sevdadır qaraz." Yəni hakimdə məqsəd burada filosoflar nəzərdə tutulur. Deyir ki, "Ərif ol sevdadı eşk inkar etməy hakim." Yəni eşk sevdasını sənin inkar eləməy filosof. Cün vücud-u xalqıdan onca bu sevdadır qaraz. Ki yəni, bütün xəyanəti Allah təbāraka və təala buna xatir haliq etmişdir. همچنین یک آرفلردن سایلن فریدتین اتار و نیشابوری از اصل لرنده که کاف کفر ای جان به حق المعرفه خوشترم آیه زیفای فلسفه یعنی yani کافر کلمه سنده و کاف حرکی او فیلوسف کلمه سنده فی حرفی ده منیم یانده عزیز دیر او کافر کلمه سنده فی حرفی و کاف حرفی فیلوسف کلمه سنده اولان فی حرفی ده عزیز دیر آن علم لذیج cürhəsana piştar bar mərdum ağasanə çünki bu bayanılmaz elmə gör yol kəssə ümumiyyətlə savaddadan yoldan çıxardır yəni fəlsəfə ona xatir e, kəfirin və kafo filosofon feində məlim yanında iskindir e, fəlosofların ağiləsinə görə onların düşüncəsində insan haqqı yalnız necə tərk edə bilər. Ancaq qanunla, elmi qanunlarla, farsavi qanunlarla. O cür ki bir riyaziçi istəyir bir həqiqətə yetişə, həqiqət dərk eləməsi üçün onca elmi riyazi düsturlardan istifadə eləyir, riyazi qanunlardan istifadə eləyir ta yəqinə çatır ki bu məsələnin cavabıdır. Amma alif insanlar isə onları təşbihləsə görə biz bənzətək bir həkime ki laboratoriyada istəyir ki bir mikrob kəşf edəsin və o Laboratoriyada ancaq haman otaskahların vasitəsilə öz gözüylə görür ki, filan bir xastədə hansı bir mikrob var, hansı bir element mövcuddur, hansı bir maddə mövcuddur, onu gözüylə görür, yəni laboratoriyada. Amma riyaziətçilər dedik ki, biləncəydim, onlar qanunlar yəqinə çatırlar. Yəni başqa bir ibarətlə Qurani-Kərim ibarətinlə desək, riyaziətçilər elə bilki elm-ül-yəqinə çatır, amma آرفان اینو در یاد نگهده یعنی در آنها در سر بخشی دادن بسیار اما آخران در این وقت در حال معلمی دارند که در یاد نگهده کردن بخشی دارند اللہ تعالی در قرآن شهر سوره 10 قرآن اوضبالله من شیطان رجیم فمن کن لقاء ربه فلیعمل امل صالحا و لا يشجع بعبادت ربه احدا Məfhum budur ki, hər kəs istəyir ki, Allahın ləğasına qovuşa, hər kəsin ümidi vardır ki, Allah ilə qovuşa. Onlar görə Allah təbərə və təlaya ibadat edənlər və heç bir şeyi Allah'a şərik qoşmayanlar. Onlar diləki bu ayə demək istəyir ki, Allaha insan görə şərik qoşmıya, yəni hətta bəhəştin tamağona da insan görə ibadat etməyə. Yəni insan bəhəştə xatir Allahı ibadət edərsə, o da şərik qoşub Allah yəni bəşdin niyyəti ilə o namaz qılır və ya cehənnəmin qorxu ilə də əgər insan Allahə ibadəti edəyə, deməli ümidə müşrikdir. İnsan qərar yox Allahın izliğosunu, Allahın özünə qorxmaq niyyəti ilə ibadat edir. Buna xatir bu liğəullah kəlməsi ki, Quran kəndə var, ya liğər rabbi bu irfanda bir dənə terminə çevrilib liğə ilə. İmadəddin Nəsimi deyir ki, ey Nəsimi, sən nə həqiqətən liğodur arzusu Naroduzəxtən nəkam, Firdevs əhlasım nədir? Yəni ən e, nəsimisən ki, ki liqaulləhayətəsən. Naroduzəxtən nəkam, yer yəni, cəhənnəmindən utundan nə çorxursan ya Firdevs əhlası nəyə lazımdır? Yəni ki onun yüksək beylişdir. Bu da həman Qurani-Kərimdə olan o ayə işarə edir. Cörşən Kəbir duası ki var, bu duaya əgər insan diqqət yetirsə, görər ki, ariflər də Həmən bu dualardan, yəni Əhləbeytin kəlamlarından çox istifadə edə bilər. Ancaq nə dərəcədə dəqiq istifadə ediliblər? Onlar e, başqa bir səviyyətlərdir. Yəni demək olarkı ariflər bir dərəcədə bir qədər ifratı uğrayıblar. Dua-i Şənqərbdə oxuyurlar ki, "Ya mallo yam qudu anqulub larifin." Ey u Allah ki, ariflərin qəlblərindən ari deyil. "Ya mallo" məqsədi illə ilə Ey vallahi ki ariflerin maqsadı yalnız onadır, ona yetişməkdir. Yamal lav yurgı bu ilah ilay. Ey vallahi ki yalnız ariflərin rəğbəti onadır. Yamal huva qoyatul muridil muradin. Muridil muratil muridin. Ey iradə elənlərin iradəsinin qoyatəsunnətf. Yəni onların yani istəkləri budur ki Allah təbaraka və təala yaxınlaşarlar. Onlardan əlavə Allah təbarak və təala Taha surəsinin 14-cü ayəsi ilə və Kasas surəsinin 29 və 30-cu ayələrində göstərir ki, Həzrəti Musa peyğəmbər ki gördü dağın başında bir od yanır. Səliqəli gədə o oddan götürə. Ona sağ gedib yaxınlaşdı. Ariflər dillər ki, o oddan səs gəldi ki, innani ana lə ilaha illə ana. Ki Quran ayəsidir bu. O deyə bilər ki, Həzrəti Musa peyğəmbərə dedi ki, این نی عنا الله منم الله لا إله إلا أنا مندم باشگاه الله یکت.ویک آریف مسئله شاعیر شک مامد شابوستاری کورشان نقله نقل که روا باشد عنا الحق از درختی چرا نبود روا از نیکی بختی یعنی بو که دیدی منم الله موسیه دیدی یعنی الله هندی نه دیدی الحق o odəğan an alhaq deyilsə nevçi mansur halac kimi onlar imaduddin nasimi kimi onlar deməsinlər ki an alhaq mən Allaham həqiqətə ki yoruldu məna sər tox adam yorulmuşam imaduddin nasimi qəzəlində demək istəyir ki mən Allah təbaraka və təlanın həmən o e, liqasına qoşulmuşam həqiqətə ki yoruldu məna sər tox adam yorulmuşam ta görmüşəm didarını məştaqı didar olmuşam zikrim anel haktir manim haksizlarim haktir manim darun icinde geyranoh ham leysa fi darul musham vurdu nasim icun seni zatinda shexsi şubhesiz ulmus nasimidan bari yani ki bizar olmusam yani senin ki varlığını özümdə dərk eləmişəm elə bir ki nasim elivdan bizar olmusam u naqdinada danışsa Allah təbaraka təala'nın dili ilə danışar həmçinin Geçen sebebimizde de işare elədik ki, ariflerin çok ahemiyyat verdiği hadislerden biri Hz. Peygamberi Hz. Aleyhisselamın kelamıdır ki, buyurun, mən ərəfə nəfsəv fəqəd ərəfə rəbbə. Kim özünü talsa Allah'ı da tanıyacaktır. Nəsimi bununla bağlı deyir, könlümdə mənim eşki cemalın əzəlidir. Şol nasıl ki, olduğu əzəli, ləm yəzəlidir. Nəfsini bilən bil ki, hakkı bildi həqiqət. İnkarına bel bağlama kim qovlə əlidir. dir özünü kim tanısa Allah da tanıyacaq. Bunu inkar eləməy də olmaz. Nə üçün? Çünki həzrət Mulla Nevhiddin Əli-ül-salamın -əl kələmidir. Nəfsini bilən bil ki, Həqqi bildi həqiqət. İnkar nə bel bağlama kim qovlanıdı. Onlar insanın ruhu ilə Allah Teala və Tala, yəni ki, xaliq nə məxluq arasında bir sinxiyyata qoydılar ki, Allah Teala və Tala Quran-ı Kərimdə bunu ki mən adam mioratın və nafaxta fehimin ruhu iz ruhumda mufirdim. Deməli ki, bəli, insanla Allah arasında bir oxşarlıq var mənəvi baxımdan və o dərəcə ki, bir qətra görəy dənizə qovşatsa, kamil olar. İnsan da ibadatla, eşkinən haman o məşuduna qovuşmalıdır ta ki kamil olar. O da haman o mənifət-nəfsinən ya mərifət-i Allah ilə mümkündür və arfada diləki insan görə niçə maqama fateliya to o mənəvi çamala keşbeliya. Biri fatı qaribdir. Fatı qarib yəni insanda qəlbdə olan kamillik xüsusiyyətlərinin insanın zahirində təcəllüd abması, özünü göstərməsi, yəni əməlində, rəftarında o kamil xüsusiyyətləri əks etdirir. İkinci budur ki, fatı mubin. Fatı mubin yəni Allahın əsmalarını, Allahın adlarını insan üzərinə nə e, göstərə, onu e, zahir elə. Deməli ki, biz kimi Allah təbaraka və təala bağışlayandır. Gərə o sifət insanda da ola. Allah rəhmlidir, insanda da ola. Allah rəzili verəndir, insanda da rəzili verməlik sifəti ola. Allah alimdir, insanda da elm ola. Allah təbaraka və təala e, demək olar, şattoralı yurdu, evləri örtənir, insanda da bu sifətlər ola. Və buna deyirlər Fatimun-ı məqamı və üçüncü fət-u mutlaqdir. Yəni Allahın özünün insanda təcəllifi və insanın hər bir şeydən qadi olması. Ümumiyyətlə aksər təyiqatçılar, o cümlədən məşhur ingilis təyiqarısı Niklauson və həmçinin Fransalı təyiqatçı Massenyon öz əsərlərində göstərirlər ki, İslam dininə qulluq edən ariflərin fikirləri Quran ilə bağlıdır və onlar قرآن کریم دن از فکر لنی اثبات لمای چون درد در و آیانی شاهید گذارید آیا با نسیمی و یا نسیم دن قبلا دیده که من صلی اللہ یک دفعه باید افاده اندهیم که انا الحق من حکم آیا او بارده بیدن حدیث ورد و قرآن کریم روایت داریم از ده؟ بیگ شیعه رابسی، عالمی، مرحوم کلینی یعنی صیغت الاسلام، ابو جعفر محمد ابن یعقوب کلینی أزلي مشهور أسل كافية سرنا كي... لا يزال يتقرب إلي بالنواح حتى إذا أحببته فإذا أحببته كنت سمعه الذي يسمع به وبصره الذي يبصر به ولسانه الذي ينطق به ذلك كي... الله تبارك وتعالى بقوله كي هر بير كث مزدهري عملناه لأن... ومعاميشك الله نصوا الله نصوا من ثراء Allah Tala buyur ki: "Kon tesam'uhu lladhi yasma'u bihi. Mən onun e, eşidən qulağı olaram, ki, onun vasitəsini eşidəcəyəm və basaru lladhi yubsilu bihi. V onun bəsiləti olacağam ki, onunla görəcəyəm və lisanuhu lladhi yantiqu bihi. Və onun dili olacağam ki, onunla danışacağam." Yəni insan müstəhabı amallardan məqam yüksələ bilər. Yəni bəsiləti açılacaq. E, Allah Teala buyur ki, mən onun dili ya gözü ya qulağı olacağam. Usilə Kərim və daim cənnətə salamdan da rəvaət varmıldır ki, həzrət buyurur ki, ana Eynullah, ana Yadullah, ana Babullah. Mənəm Allahın gözü, mənəm Allahın alimi, mənəm Allahın qabsi. Onlar demək olar ki, məcazi mənadadır. Əgər nasimi ki deyib mən haqqam, anel haqq deyibsə, onu öldürə biləsə, eləncə olsa gərək bu fərlərdə də biz noksan tapaq. Həzrətə tələssəlam olsun ki, mənəm Allahın gözü, mənəm Allahın ali. Deməli, bunların bir məcazi mənası var. Əgər bu hadisə bu Hazreti Salamın kəlamını biz təhviliyyə biliriksa, onda geray Nasiminin də kəlamlarına nə niyə Tə, təhviliyyə edirik? Yəni onu yozaq məcazlaşdırırıq. Nasimi deyir ki, sən deyirsən, söyləyən həqdir Nasimi söylədi. Ol kim oydır? Həm zəmin u osmanın nuruyam. Yəni mən deyirəm, həqdirəm. Hazreti Salam da buyurdu ki, mənəm Allahım dilim ya Allahım qabsi ya Allahım geze. Və o ariflər əsasən 4 məqama isimlər ki, fatəliyələr mənəvi baxımdan. Bilirik də ki, onlar o məqama yüksəlir ki, deyirlər la ilaha illallah. Yəni Allahdan başqa bir ilah yoxdur. Bunu hər bir kəs deyir. İkinci məqam odur ki, la huva illah huva. Ondan başqa yoxdur, yalnız o var. Yəni bu Allah bir demə isimlidir, bir addır ondansa onu taneyirlər deyirlər ki o ondan məlumdur ki nə edirlər bu biraz nə demək olar ki birinci maqamdan e, bir yüksəldir ikinci maqam odur ki deyirlər ki o ondan yoxdur başqa yoxdur yəni ki o uzağa davlat edir deyirlər ki la anta illa and səndən başqa yoxdur yəni yanda sən varsan bu üçüncü maqamdır dördüncü maqam bundan da yaxındır yəni sən də desən Allah ilə on, insan arasında bir fəsilə yaranır gənar bu fəsiləni götürək ondan xodir deyirlər ki la anə illa ana İmandan başqa yox deyəndə məvhum varam. Yanki deyirlər ki, an-al-haq manhaqam. Yəni ki bunlar vaxtında yetişimlər. Bu eşkin yüksək məqamını yetirmək istəyir. Deməli mən Allaham. O demək ki bu ə, demək olar ki onların öz terminləridir. Ey könül, mansul an-al-haq söylədi, haq dedi, həq söylədi, həq ki dedi, həq söylədi. İl il künül məsul anal hak söylədi, hak dedi, hak dedi, hak söylədi, mərifət sirrini mutlaq söylədi, arif amannə və səddaq söylədi. Yəni məsul ki dedi, mən hakkam, bunu ariflər təsdiqlədilər və amannə dedilər ariflər buna. Yəni arifə onun sözünü qəbul etdilər. Əgər biz desək ki, bu kimi ifadələr batildir, onlar insanın kəfir eləyər اون ده گره دیگه شیخ ده کافر دی امام خمینی ده کافر دی مولا احمد نراغه ده کافر دی و بیزیم چخلو عارفلرمیز حتی مشتیدلرمیز گره کافر رو مثلا امام خمینی دیر که من به خال لبت ای دوست گرفتار شدم چشم بیمار تو را دیدم و بیمار شدم فارغ از خود شدم و ان انالحق بزدم همچون منصور خریدار سر دار شدم در میخانه گشایید به رویم شب و روز من که از مسجد از مدرسه بیزار شدم بگذارید که از بود کده یادی بکنم من که با دست بود و میکده بیدار شدم خب می که فارغ از خود شدم و قوس ان الحق بزدم من در ازمدم فارغ المشم یعنی لگا الله میشم و ان الحق دیرم منصول حلاج کمی همچون منصور خریدار سر دار شدم من در هم منصول حلاج کمی deməli dar ağazından asılmaq qazanmışam. Yəni özünü bu da mənsurəhəllənin damçılarından sayır. Ondan sonra deyir ki: "Dar məxana bu şadbəruyəm şəb və ruz. Gecə gündüz məxanamın qapısının mənim izimə üçün mən kəlmə məscidətdənsə bizar oldum. Mən məsciddən mədəsedən bizaramuşam." Və həmçinin sələ dil ki, e, mənə imkan veris ki, bud kərdədən bud xonadan bir yod elim. Mən o bud xonadə olanların alından Iı, demək onlar süyişməklə şarab içməklə ıı, oyanmışam qafraz yoxsundan albatta onlarda mətbəxdə məqsəd nədir şarabda məqsəd nədir bunlar hamısının öz mənaları var yəni bunlar rəmzlərdir bunların dilidir elənsə olsa görə xumayil birinci növbədə kəfir ola həmin ki mulla Əhmədə nəraqə ki böyük şey alimidir səfay təxallusindən də şeyləri var məsələn axlaq kitabları var yazır ki xoş halə kəsə endər reh iş سری در باخته یا جانی فدا کرد در میخانه بر رویم گشاید مگر میخا در میخانه بر رویم اشادند مگر میخاری بر من دعا کرد صفایه چون مد... مورید میکدن شد عبادت های پیشین را قضا کرد دیر که خوش رستان او کسی حال نکی اشکرون دیز باشون جانم ویریم دیر منیم ازیمه meyxana qapsını açdılar. Ayə görəsən bunu lütf-i ilahidir. Məgər bir dənə meycəmanə doylayım ki, mən bu üzmədə meyxananı qapsını açdılar. Səfay üçün mürid-i mekəşanlı üçün səfayə meycəllərin müridi oldu. İbadət ay pişirə qaza kərd. Keçmiş ibadətlərin qazarılıb. Bəli bu ibadətlər ki, eləmişəm bextə xatir canıma xatir onları qaza iləmişəm indidən Allah təala və təlaya xatir ibadət eləyirəm. و همچنین همان مولا احمد نراغ دیر آن آیه که من عشق دارد و از بین ما به من کدام است او آیه که او گران آیه که عشقی قدغان لیر ای وایز ای مویزی لیم من اگه قرآن که او گران کم نه هسته آیه دیر و می که به دوست راه نماید آخر به کدام دین حرام است او می که انسان نه ها که گستره آخر هانسه دین در بخارام دار در میکده زن شده صفایی həm mədrəsi məsələ ovab mast səfay dərir ki meyxananın gabsənə duyan olub ki mədrəsə ovabların yeridir. Qədim mədrəsənin üçün ovabların yeridir. Yox, Hümayun da deyir ki mən mədrəsədən məsciddən bir zər olmuşam, onların məqsədi nədir? Məqsədi odur ki, yəni mədrəsə elm yeridir, oncaq meyxana isə eş yeridir. Həmçinin Şeyx Bahayi Rahmatullah Alay ki Şərbəbəsən dövründə yaşayıb, bir şey yarimidir. Şeyx Bəhayi Nəqlidir yazır ki, "Səcdəbər buti doram, rah məscidə mənim o. Kafir ruhu eşkəm, mən çirə müsəlmanı. Deyir, mən bir dənə bu tərcibə edirəm. Mənə məscid yolunu göstərmə. Mən eşq yolunun kafiriyəm, mənim ara müsəlmandır. Mazi dost qəli az dost məqsədi nə məxəyim. Biz o dostdan bir dənə dostdan özünü istəyirik. Ondan başqa heç bir şey istəmirik." xurud u cənnət izohid partubad arzoni xuridi behist behistin dey, nemətləridir şehbayi deyir ki bunu biz vermişik zahidlərə zahidlər ancaq behistin təmahından ibadət eləyər və cəhnnəmi qorusunlar ona xodir mən behist xurunu verəm zahidə mənim məqsədim dostum idi dostum idi ondan başqa bir şeyim təmannam yoxdu və həmçinin dəy şairimiz mühammad fizuli deyir Sevmək sanamların sanadın bir balo imiş, aşiq olan həmişə cama murtla imiş. Bir putparaş kimi xəlifəlikəm asiriyam. Hər qara zülfə meyl eləmək bir xata imiş. Fərhad çəkdi aksini şirinlə izə üz ki, o putparaş şirin xudayı imiş. Kibrə qurura müftəri olmuş olmaz zamanımız, irfan da irfan səcahında gərəksiz məta imiş. Zahidlərin künləri mihraba bağlanıb <coughs> məscid acəb ürəksərgici bir bina imiş. Verdi Füzuli künlünü bir nazlı dirbəla, nazlı dirbəra göstərdiyim tank yolu da bir bəf oymuş. Onusa burada da Məhəmməd Füzuli özünü bu tvarəsə təşbih elir, ya deyir ki Fərhad sönkü bir dənə butparəsə də şirində bir dənə but idi, Fərhad onun şəklini daşların qoyularının üstünə çəkmişdi ə e, nəvətçi güya o fərhad bizə bu putparasə şirin də onun bütün. Ya deyir ki bir putparas kimi sevəli kam asiriyam. Putparas kimi ona xatir deyir ki bu putparasə ki göz Allahını görürlər. Gözü ilə görür, yəqin bilir ki bu bütünün Allahına doğru sərat edir. Onda biz görmürük. Auqurlar deyir ki biz də görək o putparaslar deyəndə bu putların ona aşiqdılar. Öz gözlərdən görürlər öz Allahlarını biz də görək görər. Bunansa imadətinin nasimi belə bir məcazi fikirlərin qurbanı oldu ki, dedi ki, bu günlərdə belə insanlar çoxdur ki, fikirlərini rəvuzlarla bəyan edirlər, onların müqabil tərbirləri, onları başa düşmür və onları kafir deyirlər ya təqvir edirlər, ya öldürürlər. Xumeini rahmatli demək olar ki, kitabında, yəni Fatiha surəsinin təfsirində göstərir ki, onların fikirləri hər bir eynidir ancaq onların dilləri ayrıdır. Burada bir misal da olur üzüm məsələsi. Üzüm, inə və anggur. Hələ həzrət Peyğəmbər sallallahu əleyhi və səlləm də bizim rəvayət varımızdir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Əlîm mə əbəzər məfi qəlbi sulman laqətəhu." Əgər əbəzər bir şəki sulmanı Farsin qəlbinə nalarğor Salmanı farslı öldürərdi. Əbovar ki Peyğəmbər sallallahu əleyhi və sallamın yaxın səhabələrindən oldu. Əgər bir sədiq Salman farslının qablarından nələr keçir, onu öldürərdi. Bunlar göstərir ki, insan mədəniyyətləri həzm edə bilməz. Hər bir kəsin öz səviyyəsi var və nəsimi də, demək olar ki, yüksək səviyyədə olan insanlardan olub ki, onu həzm etmək, onu dərk etmək demək olar ki, çox geniş məlumat istəyir. تحيه لكم ورحمه الله وبركاته